Herkese salam dostlar, siz de salam deyin. Yenil bayramımız mübarək. Bu gün ayın ikisi iki yan vardı. Sevdanın şəkillərini seçmək istəyirəm. Gördüyünüz üçün, yəni Cevi seçməyəcəm, qəti seçməyəcəm Cevi. Ancaq yəni Sevdanı seçəcəm. Fotoaparatı falan gətirmişik. Hansı parkdayıq? Sevgidir deyəsən. Sevgi deyəsən parkındayıq. Dəqiq sevgi yoxsa? Biləmiyoruz artıq. Sən deyilən ki, sonra altına yazmasınlar ki, sən YouTuber yanlış məlumatlar paylaşırsan. Havanın qaralmağını gözləyirik. Havanın qaralmağını gözləməkdən ötürü də gedirik, haradasa gözləyirik, hava qaralsın, o gözləyirik. Evimizə. Evimizə gedirik. Evimizin də bir reklamı olmuş oldu. Nəysə, belə yəqin ki, bir saatdan sonra hava qaralar, ondan sonra şəkillər falan çəkiləcək, eləyəcək. İşte belə, onları da bütün hərəkət edəmişsin. Qızlar gətirmişəm bura. Özlərinə cehizliyi seçirlər. Gəlmişik evimizi səhv çıxarmağa da. Yəni, hər şeyi sədərəkdəki qiymətlə qarşılaşdırırıq. Cev, qaçıb-qaçıb malın keyfiyyətinə baxırsan, yoxsa o da qiymətinə? O istifadə üçün deyə deyəsən. Gəl bir tərəfə. Bildim, stolun üstündə işıq yanır. Yox, səhv bilmişəm, olsun. Keçəyə görə bunlar neyə? Nəyi təkirsən? Özümüzün. Babam cədəki güzgü. Babam da 40 manata verirdi. Görün, neçəyədir bu? Yəqin 600 manat falan olacaq. Bir alana bir hədiyyət. Yığışın, gəlin alın, qızlar. Divanın qutu açılışını edirik, hal-hazır. Evdə oturduğumuz divandan bu divanda çox fərq var. Evimizdə oturmuş. Cev, xəbərim var, sən arxanca düşürük. Elə yerir ki, elə bil ki, yəni gördüyü şeyi alacaq. Mənim şey axtara qalmıram. Yəba, bu addımlar o deməkdir ki, baxın bu addımlar. Yəni, mağazada bir şeyə baxıb çıxıram. Amma Cevin addımları odur ki, yəni mən nəsə alacaq, halbuki heç nə alacaq. Baxın, bu Ceyhundur, bu da Sevda. Baxın, bu da Cevd. Şəkülü də bax, buradan qoyacaq, görəcəksin. Bu gözünə bax, kəşək gözü var, yəni. Sevda gözümüz eyni, burnumuzun rəngi başqa adam var. Şükür Allah. Sevin burnuna bax, qadasın onları. Baxın. Təkər getmiş. 45 manat, təkəri geçsəydi, bu dəqiqə götürmüşdük də bunu. Sev, demişəm, elə yerimə. O yeriş, yəni nəsə alacam deməkdir. Sevda indi şəkil çəkir, Cevi çəkir, Cevi çəkir, Cevi çəkir, Cevi çəkir, Cev də burada, Cev də burada, sağ ol. Səşişimiz yekunlaşdı. Bir Sevdan söndürürük. Sən demə Sevda bu günə kimi powerbank dəyişdirmiş. Sevda doldur. Sevdanı itirdik. Sevda özünə gəl. Sevda, aramıza qayıtdır. Yaxşı dostlar, bu tip videoları əgər kanalımda görmək istəyirsinizsə, o zaman elə indi kanalıma abunə olub. Gəlin parka. Video haqqında fikirlərinizi bölüşməyi unutmayın. Özünüzə yaxşı baxın.